Şəhərin dürhaqürundan uzaqlaşıb bağ evinə yerləşən müğənni tacir Şahmalı oğlunu bu dəfə oğlu ilə bərabər görüntülədik. Oğlunu tərif edib yerə göyə sığdıra bilməyən sənətçi övladının bu sahəyə gəlməsini əvvəllər istəməsə də sonradan övladı müğənniliyə yönəlməyə başlayıb. Səsküydən uzaq bağ evində dincələn müğənni ilə olan ekskluziv müsahibəni təqdim edirik. Yazıb yaratmaq üçün yeni bağ evinin daha rahat olduğunu söyləyən tacir Şahmalıoğlu burada heç kimin ona mane olmadığını diqqətə çatdırdı. Burada, məsəl üçün, mən yazı işlərim var ki, yazı yazıram, mahnı bəstələyirəm oğlumla bir yerdə. Məsəl üçün, başqa adam olanda mane olurlar, başa düşür. İstər yazı yazanda, sən burada məsələn yazı yazsan başdan aşağı, dostun da oturub orada, o da biraz yaxşı çıxmır. Ona görə mən həmişə tək olurum ki, mənə mane olmasınlar. Mən mahnı da bəstələyəndə ya nəsə belə də o biraz şairliyim də var. Bir də gözəl söz gəlir də, ilham da gəlir, şeir də qoşuram. Onda tək olanda çox gözəl olur mənim üçün. Bəzi müğənnilər həmişə özlərinin əl çatmazlığını qoruyub saxlasalar da, tacir müəllim qonşuları ilə sıx münasibətdə olduğunu söylədi. Elə bir qonşum yoxdur ki, mən ondan aram olmasın, ya da ki, ondan nəsə belə bir intiliyəqam olsa, nəsə belə bir sporum həyatı boyu. Qonşularımın hamısını çox sevirəm, mənə də onlar çox istəyirlər, bilir də şəhərimə, xeyrimə yarayırlar. Mən özüm o qonşulara salam verirdim, salam alırdım ki, qoy təmas yaransın, qonşularımla mehriban olun. Hə, inan ki, Allah birdən qapım açıq olur, çıxıb gedirəm. Arxeyin olur, çıxıb gedirəm, hara gedirəm. Biləm ki, qonşularım onsuz da lazım olan nəsə bir səs ki, oradan gəlib baxmalıdırlar. Əvvəlcə övladının şov-biznes qazanına düşüb, orada pişməsini istəməyən müğənni əzə verib. Mən əslində istəyirdim ki, o müğənnilik eləməsin, şov-biznesə girməsin. Çünki mən show business bilirsiniz nəzərdir. Yəni bu çox dərindir. Yəni burada çox şeylər var ki, mən onların hamısını görə-görə gəlmişəm. İstəmirdim ki, oğlum çox safdır, çox təmizdir. O qədər belə saf uşaqdır ki, yəni həyata sırf ürəyi ilə baxır da o belə. Yəni heç bir çiğliliyi yox, heç bir paxıllığı yox. Yəni show business-də də çox şeylər var da. Yəni siz özünüz də show business-də siz bilirsiniz. Mənə dedi ki, ata məni musiqidən ayırma, qoy mən musiqiçi olum, çünki mən sevirəm musiqini, mən ona heç nə deməliyim. Dedim, istəsən, qoy belə olsun. Söz deyirsən, işinir. Deyirsən, məsələn, başa düşür. Ki, məsəl üçün, olmaz, olmaz. Hə, olar, olar. Bax, belə şey. Amma elə uşaqlar görmüşəm ki, atası belə deyir, bu elə öz bildiyi kimi, yox, belə olacaq. Hələ, biraz da atasına deyir ki, sən qalmışsan keçmişdə. Yəni, belə şeylər mən görmüşəm, yaşamışam, görmüşəm, atıya elə. Amma atıya elə demək olmaz ki, sən qalmışsan keçmişdə. Çünki ata nə qədər keçmişdə qalsa, baladan milyon dəfə artıqdır. Kəmanın tarın oğlum, sevgili yarın oğlum, qocalın qarın oğlum, bircə mənə yox demə. Mən doğulandan bəri elə musiqi ilə nəfəs almışam, çünki Allah vergisi. Biri var sonradan qoşulasan, biri var uşaqlıqdan. Həm evdə bunun musiqi səsədaları gələndə doğulan kimi elə işləmişəm. Hə, onda olmaya bilərdim. Müğənni olmaq fikrindən daşınardım. Həm də mən həvəslə qulaqsa, görürdüm, gözəl, sənət yaxşı sənət. Artıq mahnı bəstələyən Şahmalın yazdığı musiqilərdən ikisini atası səsləndirib. Üstəlik, necə deyərlər, planda ata-oğul duetinin reallaşması da var. Mən deyirdim ki, məsəl üçün, olsun həkim. Məsəl üçün, olsun, ya, məsələn, nə olur olsun də, yəni, tək həkim olmasın, ya nə olur olsun, başqa bir sahə olsun. Bu, oxumaqda hobbi kimi, yenə də oxumaq vardır, amma mən belə deyirdim buna. Amma bu da, dedi, yox, elə mən sırf elə musiqinin içindəyəm, mən o musiqisiz yaşayamam. Şahmalının artıq
hardasa bir 8-10-a yaxın mahnısı var, özü bəstələdiyi. Bir mahnısını Rəşad Cəllabatlı oxuyur, bir mahnısını da özü oxuyur. Mən onun yaratdığı mahnıları görürəm, çox gözəl mahnılardır. Yəni o yaşından hardasa bir 15-20 il qabağı yazır. Belə gözəli necə sevməyim, sonra bu dünyaya, yolun düşsə bu dünyaya bir də gəl qardaşım, rəhmətli qardaşıma bəstələyib. Hə, ondan, bax, o iki də mahnısını oxumuşam. Mənim şəkərim, balım, ölüm yanımda qalım, bir cəmələ yox demən, yox demən, yox demən, bir cəmələ. Bir dəfə efirdə baxdım ki, Əflatın oxudu elə bir şey oğlu ilə. Yenə də olsa mənim öz layihə, öz başımdadır. Mən bilirəm ki, onu necə quracam Allahın köməyi ilə. Amma ya, fikrimiz var. Ayata ayaq ol. Belə bir mahnı Allahın köməyi ilə gəlibdir, gözlənilir. Yaxınlarda olacaq Allah qızı. Oğlunun 21 yaşı olsa da müğənni övladını bir ata kimi qoruyur. Körpə uşaqmış kimi onun qayğısına qalır. Elə bir insan yoxdur ki, o səhv eləməsin. Səhv eləməyən bir Allahdır, idealdır. Amma biz səhv eləyirik həyatda. Cavanlıq səhv olur. Məsəl üçün, fikirləşmədən atdığın addımdan səhv eləyirsən, başını daşa dəyir. Mən yenə deyirəm, ona görə mən oğlumu qoruyuram ki, o səhvləri eləməsin. Yəni, elə səhvlər var ki, onu eləmək olmaz. İnsanların içində alnı açıq, yüzü ağ gəzmək üçün gərək səhv eləməyəsən. Səhv elədinsə, başın aşağı olacaq həmişə. Qoruyuram ki, yəni bir müddət, o tam özü bir, necə deyim, bir ata olanda Allahın köməkliyi ilə, o istər-istəməz o yavaş-yavaş özü başa çıxacaq. Amma indi təzədir, safdır. Biz də sonda həm Tacir Şahmalıoğluna, həm də oğlu Şahmalıya yaradıcılıq uğurlar arz eləyirik. Səni gözləyirdim, başqası gəldi.